Əleykum salam dostlar, mən Abdullah. Bu gün yeni video ilə qarşınızdayam. Bu videoda başda gördüyünüz kimi Zenk Monsterin sizə tanıtım edəcəm. Bu token nədir, nə deyil, harda, nə iş yaradır haqqında məlumatlar verməyə çalışacağam. Bildiyiniz kimi bu da shitcoinlərdən biridir. Mənim kanalımda yüzlərlə video var shitcoinlər haqqında. Yəni kanalıma daxil olub keçib izləyə bilərsiniz. Əgər daha çox belə videolar görməyi istəyirsinizsə, kanalıma abunə olmağı, videonu bəyənməyi və yorum yazmağı yaddan çıxartmayın. Çəşt idi video dostlar. Gördüyünüz kimi saytımızın ana planı bu şəkildədir. Daxil olota qaldıqda belə bir səhifə açılır. Səhifədə yəni tam olaraq mantay, yəni bunun uşaq kimi düzəldiblər ana səhifəni, amma yəni başqa bir imic qatmaq istəyirəm, amma alınmayıb. Mən tam bəyənmədim dostlar. Çünki çox belə yəni adi görsən. Mən daha bir az onun professional olmağını gözlərdim amma belə də problem deyil dostlar onsuz da çox tokenlərin vebsaytı bu şəkildə oldu amma 100 200 300x edə bilirlər bəlkə də. Təbii ki bu da o tokenlərdən biri olacağını ümid edirəm. Çünki mənim özüm də bu tokeni almağı fikirləşirəm. Niyə dostlar? Çünki Bitcoin piyasasını belədir ki Iı, yeni xram tokenləri həmişə hype olur və bu hype-dan yararlanıb düzgün yerdə alıb düzgün yerdə satmaq lazımdır. Yəni nəfsinizə qurban getməmək lazımdır. Təbii ki, əgər siz bu layihəyə güvənirsinizsə, məsələn, fikirləşirsiniz ki, böyük yerlərdə list olunacaq, adminlərə güvənirsinizsə, bu layihəni alıb hold etmək olar. Yox, əgər güvənmirsinizsə its jirməyə dəyməz. E, i̇ndi isə biz daha ətraflı ta saatın tanıtımından dostlar. Gördüyünüz kimi Jack Monster yəhsən tam düşməyib dostlar. Bir az daha aşağı salsalar daha gözəl olarmış. Burada prizi, qiymətini qoyublar. Yəni 2 sentdir dostlar bu dəqiqəçi qiyməti anlıq olaraq. Yəni 2 sentdə çoxu market cap-i 112.000 dollardır. Aşağı indi də circulation supply-ni bizə göstəriblər. 5 milyard 760.000 vəsəlidir. 9000 holders var dostlar. Holders də yaxşıdır qeyd et. Liquidi 650.000 dollardır. Həqiqətən gözəllik ifadə. Yandırılarlarsa 1 trilyon nə qədərsə yandırılır, mədə ya 1 milyon nə qədərsə yandırılır. Dəqiq deyə bilməyəcəm bu dəqiqə. Burada Jack Monsterin qısa bir YouTube videosunu veriblər. Bu da gözəldir dostlar. Həqiqətən belə videoların olması saytda gözəldir. Ən azından özünə görə bir YouTube kanalı da var. Aşağıda indi də dostlar Metamask, Trust Wallet, Binance Wallet necə almaq olar? Hamsına dair video çəkiblər dostlar və Çox gözəl də dizayn ediblər. Bunları çox bəyəndim, dostlar, əlində tutduqları və s. Aşağıda indi rollout map haqqında məlumat veriblər. Mom map-ə dəyişdiriblər bunu. Bu da gözəldir. Yəni ən azından dəyişik bir fikirdir. E, burada Əgər, yəni inception deyirlər, nələr olacağı haqqında məlumat veriblər. Yəni komanda yaradılıb, daha sonra layihənin planı edilib, daha sonra nələr olacağı, nə vesairə, nə edəcəkləri haqqında məlumatlar veriblər. Daha sonra keçiblər ikinciyə. Artıq inşa. Daha sonra yəni veb sayt və komanda tamamlanıb, protokol hazırlanıb, veb sayt düzəlib, daha sonra launch olub. NFT-lər gələcək dostlar. Yəni 30, yəni ah, burda nə deyir? hə NFT dizaynları olunacaq. Cəhə, daha çox NFT-lər əlavə olunacaq. NFT platforması yaradılacaq. Kommit üçün yeni əşyalar keçəcək və belə-belə belə dostlar. Gəldiklər ən sonunda nədir? 50.000 dolları holder edənlərə nə səs ödəniyəcəklər deyə bir bölmə də var. Burada gözəl bir loqosu var. Aşağı indi community bölməsində bizdə Telegramı, Twitteri göstərilirlər dostlar. Mən Telegramlardan çıxa bilərəm, mənimsilə problem deyil. Telegramları onsa Məndə də göründü ki, dostlar, Telegram-da anba an söhbət gedir. Yəni adminlər də burada danışır. Siz də istəsənsiz girib adminlərə istənilən sualı verə bilərsiniz. Yəni heç nəyə çəkinmədə. Mən indi Telegram-dan alın çıxıram, dostlar, Twitter hesablarını yənizləyəcəm. Görüm Twitter hesablarında vəziyyət nə yerdədir. Twitter-dən başqa gördünüzmü, dostlar, burada bu deyəsə olmalı idi. Tam adı bilmirəm, dostlar, indi unutdum. Discord hesabları da var və bu da deyəsə Mediumdur. Dostlar, bəli, Medium hesabları da var ə anamızdan 4 dənə sosial şəbəkənin olması ürəy açıcıdır. Mən deyəsən Twitter-dən çıxdım, daxil olum yenidən Twitteri bir daha incəliyək. Burada bütün haqqlar qorunur deyə vebsaytın, yəni bu vebsaytın dizaynını götürüb başqa yerlərdə istifadə edənlər təbii ki, telif haqqı olaraq qaldırılacaqdır onların telif yerləri, yəni saytları. E aşağı -yə indi də dostlar, burada Twitter hesablarını görmək istəyirəm mən çox. Bu dəqiqə əsas məqsədimə. Gördüyünüz kimi 18600 dəfər Twitter hesabını takipçilər və postlarına gələn like-a baxaq. 187 like gəlib. Dostlar, onun altının çox az olduğunu qeyd edə bilərəm. Ən azından 500-600 like gözləyərdim mən. Kripto gem paylaşib Deck Monsteri, yəni belə bir şəkillə paylaşıblar. Burada 134 və s. belə Mənim marketinqi yaxşı gedir dostlar. Bu tokenin həqiqətən mənim marketinqini çox bəyəndim. E, gözəl bir dostlar, yəni gözəl bir layihətdir. Aşağı indi də lap şəkildə bəyənirəm. Gördünüz ki, 145 və s. belə dəvit təsəssüflərindən çıxıram white paper-ə nə də göz gətirirəm. Gördünüz ki, white paper-lərdə belədir. White paper haqqında bütün hər şey məlumatını verdim mən videoda sizə. Introduce var. İstəyənlər girib hamısını bir-bir oxuya bilər. White paper-in də səhifəsi nəcisdən də i 14 səhifədən ibarət white paper düzəldiblər. Sadə bir white paperdır, dostlar. Ağ kağızın üzərində yazılmışdır. Yəni normal olaraq belə olmamalıdır white paper, amma dizaynlı white paperlər də var. Yekun oldu, dostlar, bu günün videosunun sonuna gəldik. Kanalıma abunə olmağı, videonu bənməyə yardan çıxartmayın ə əgər də dostlar Plevilan gəlməyini istəyirsədsə də kanalıma abunə ola bilərsiniz. Təbii ki, bu da dostlar Pankekswap-dan almaq üçün link qoyublar. Girib Pankekswap-dan baxıb ala bilərsiniz. Sağ olun, salamat qalın. Gələcək videolar görüşənədək, özünüzə yaxşı baxın. Görüşərik. Sağ olun.